Dəyərli həmvətənlərim, bugün mən sizə 2-ci Qarabağ vətən müharibəsində öz canları ilə, qanları ilə tarix yazan qədim Beyləqanın şəhid evlatlarının cənnətin sakinləri adlı video görüntüsünü təqdim edirəm. Və qeyd edim ki, Beyləqan 1-ci Qarabağ müharibəsində də 178 hərbi 13 mülkü vətəndaşını şəhid vermişdir. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm. Şəhidlik ən ali, uca zirvə, ən şərəfli yoldur. Qələbəni güman edib, ümidlərin itdiyi yoldur. Arzuların nakam qalıb, yarı yolda bitdiyi yoldur. Dərələrdən, dağdan keçən əyri yadız yollar çoxdur. Ən doğrusu, oğulların vətən üçün getdiyi yoldur. O yolda ki, torpaq üçün qıyar cana oğulları, layiq olar ən şərəfli ada sana oğulları, əqidəsi uğrunda şəhidliyin təməlinin banisidir, Fatimeyi Zəhra ana oğulları. O yollar ki, hər addımı ölüm ilə pəncələşər, haq dünyanın cənnət yolu sadələşər, incələşər, həyətdəki baxçadakı qərənfilin düymələri aram-aram pöhrələnib qəbrin üçün gölçələşər. Akşam olur, hasret büyür, dağ olur. Bu dağlarda kurşun atsan çır olur. Sen oğlunu geri dönmez sayan. O yolu ki sən gedirsən, anam tutar ürəyini. Bir xəbərdən od yandırar bir atanın kürəyini. Bacı qardaş haray çəkər, göz yaşı ilə nalə edər. Qurban verdik evimizin qardaş adlı dirəyini. O yol sənin istəyinlə düşünərək seçdiyin yol. Vətən üçün, torpaq üçün öz canından keçdiyin yol. Al qanına boyanaraq hünərinlə, şərəfinlə kəfənini ölməmişdən öz əyninə bitdiyin yol. Yağmur incə-incə çiselənir, yenə torpaq yaz gəlincə çiçəklənir. Sən beni hep rüyalarda gör annem, gör ki kalbim bir mezarda. Kardeş kardeş.
O yola ki sən gedirsən, var dağ dərə, var aran yol, əbədilik doğmalardan, əzizlərdən qoparan yol. İyib odur, can atır ki zirvələri fəth eləsin, o zirvə ki oğulları şəhidliyə aparan yol. Yollarını kəsə bilməz qranitdən lehim divar, sönməz odun haqlı sözüm, Allahım var, şahidim var, dalğalansın al bayrağım, fərəhlənsin ana torpaq, vətən üçün qurban gedən yüz minlərlə şəhidim var. Akşam olur, hasret büyür, dağ olur. Bu dağlarda kurşun atsan çığ olur. Sen oğlunu geri dönmez sayan annem. Ben ölünce belki vatan sağ olur. Sen oğlunu geri dönmez sayan annem. Ben ölünce belki vatan sağ olur. Belki dağlar duman duman savrulur. Belki sesin çığlık çığlık duyulur. Belki yavrum bir tabuta koyulur. Üzülme anne. Adın qanla qayalara nəqş edib, onlar oldu cənnətin sakinləri. Xalqımıza azadlığı bəxş edib, onlar oldu cənnətin sakinləri. Düşmənlərdən qisas alıb, öc alıb, yurd eşqi ilə qürrələnib, güc alıb, haqq uğrunda zirvələrə ucalıb, onlar oldu cənnətin sakinləri. Günəş kimi nurundan haqq qalmadan, bir gündür ki ətir saçar solmadan, o dünyada sorğu sual olmadan, onlar oldu cənnətin sakinləri. Yağları bu torpaqdan qaşıyan, ürəyində vətən eşqi daşıyan, adı daim ürəklərdə yaşayan, onlar oldu cənnətin sakinləri. Hər qarışda şəhid qanı tökülür, anaların qəlbinə dağ çəkilib, son gedişdə bayraqlara bükülüb, onlar oldu cənnətin sakinləri. Yine yağmur ince ince çiselenir, yine toprak yaz gelince çiçeklenir. Sen beni hep rüyalarda gör annem, gör ki kalbim bir mezarda. Kalbim bir mezarda dinlenir. Belki dağlar duman duman savrulur. Belki sesim çığlık çığlık duyulur. Belki yavrum bir tabuta koyulur. Üzülme anne. Ölüm nədir, qorxu nədir bilmədən, öpər əcəl dodağında sürmədən, cismi getdi, ruhən heç vaxt ölmədən, onlar oldu cənnətin sakinləri. Düşmənlərin hər planın pozaraq, mövqey tutub yeni plan cızaraq, qanları ilə şanlı tarix yazaraq, onlar oldu
cənnətin sakinləri. Qazi olmaq, şəhid olmaq istərdi. Zirvələrə ucalan o kəslərdi. Peyğəmbərim onlara yer göstərdi. Onlar oldu cənnətin sakinləri. Elnur, oldum o hünərin şahidi. Şəhadəti Tanrıya agah idi. Ey analar, ey atalar, ağlamayın şəhidi. Onlar oldu cənnətin sakinləri. Onlar oldu cənnətin sakinləri.